Xarici ölkələrdə Azərbaycan məhsullarına həm marağın, həm də tələbatın yüksək olması ölkəmizin ixrac imkanlarını artırır. İxrac etməyə isə kifayət qədər məhsulumuz var. Daha ətraflı növbəti reportajda. Mən əlbəttə istərdim ki, burada daha çox Azərbaycan məhsulları olsun, çünki oranın pomidorları çox dadlıdır. Onunla salat hazırlamaq xoşdur və daha çox Azərbaycan meyvələri mənim xoşuma gəlir. Nə vaxt bazara gəlirəm, ancaq Azərbaycan məhsulları axtarıram. Bu xanım kimi Rusiyanın əksər sakinləri Azərbaycanda istehsal olunan məhsullara üstünlük verirlər. Bunun isə səbəbi sadədir. Ölkəmizin iqlim şəraiti imkan verir ki, burada həm dadlı, həm də ekoloji təmiz məhsul yetişsin. Bu da alıcının diqqət yetirdiyi əsas nüansdır. Təbiətin bizə bəxş etdiyi bu nemətlər artıq Made in Azərbaycan brendi kimi təşviq olunur. Layihənin ölkənin ixrac potensialında xüsusi çəkisi var. Ekoloji təmiz Azərbaycan məhsuluna tələbatın artması isə boş qalan torpaqların da becərilməsi məsələsini aktuallaşdırıb. Üstəlik, ölkədə fermerlər və sahibkarlar üçün lazımi şərait yaradılıb. Bunun nəticəsində bugün xarici ölkələrdə yaşayan azərbaycanlılar da aqrar sektora sərmayə qoymağa maraq göstərirlər. Rusiyanın Rostov vilayətində yaşayan soydaşımız Samux rayonunda hektarlarla xam torpaqda iri təsərrüfatlar qurub. Hətta bu il bu ərazidə ilk dəfə günəbaxan əkmək qərarına gəlib. Bizim fikrimiz budur ki, 120 hektar əkdiyimiz üzüm bağ sahəsini 200 hektara çatdıraq. 85 hektar əkdiyimiz bugünkü günəbaxan sahəni biz istəyirik ki, 150-200 hektara çatdıraq və taxıl, arpa taxıl məhsullarını əkmək istəyirik. Hal-hazırda 25 hektar xırnik bağımız var, 2 ildir məhsul verir maşallah. 2 ildə nar bağımız var, 20 hektar, onlar da məhsul verir. Onların qablaşdırmağını biz çox gözəl işləşmişik. Sahibkar bu torpaqlardan əldə etdiyi məhsulu Rusiya bazarlarına ixrac etməyi düşünür. Deyir ki, Rostovda özlərinə məxsus 22 min kvadrat metrlik logistik bazaları var. Bu imkandan istifadə edərək ixrac olunan kənd təsərrüfatı məhsullarını uzun müddət saxlaya bilərlər. Bugünkü gündə mən baxıram ki, qabaqçı kimi də indi də Azərbaycanın kənd təsərrüfatı mallarına və sənaye mallarına çox üstünlük verilir. Bu da bizim dövlətimizdə həddindən artıq buna köməklik olunur sahibkarlara, qiymət verilir və dövlətimiz deyir ki, hər bir qarış torpağımızda gözəl məhsulu yaradaq və Azərbaycan adından bütün Rusiyaya və başqa ölkələrə çıxardaq. Qlobal dünyanın bir parçası olan Azərbaycanda liberal iqtisadiyyatın qurulması istiqamətində görülən fundamental işlərə xarici ölkələrdə ticarət evlərinin yaradılması da daxildir. Artıq Belarusun paytaxtı Minskdə ilk mərkəzimiz açılıb. Rusiya Federasiyasının Rostov vilayətində yaşayan azərbaycanlılar, həmçinin yerli sakinlər də istəyirlər ki, bu layihə onların ərazisində də reallaşsın. Ticarət evləri çox gözəl bir mexanizmdir və ixracatçılarımıza xarici ölkələrdə dövlətimizin verdiyi dəstəklərinə əlavə bir ciddi bir dəstək, bir tədbirdir. Ticarət evləri vasitəsilə Azərbaycan Respublikasının istehsal olunan məhsullar, ixracatçılar məhsullarını çox rahatlıqla, arada heç bir vasitəçi olmadan birbaşa məhsullarını həmin ölkələrə ixrac edə bilirlər. Kənd Təsərrüfatı Nazirliyindən də bildirirlər ki, Prezident İlham Əliyevin fərmanı əsasında təşviq edilən belə layihələr, həmçinin Made in Azərbaycan brendi qeyri-neft məhsulları ixracını stimullaşdırır. Əsas dəstək tədbirlərindən biri də özəl sektorun iştirakı ilə, özəl investorların iştirakı ilə bizim ixrac bazarlarına logistik mərkəzlərin qurulmasıdır. Bilirsiniz ki, bununla bağlı artıq Qazaxıstan, Rusiyada intensiv işlə görülür və eyni zamanda yaxın şərq ölkələri bazarında da bununla bağlı və digər bizim potensial ixrac bazarlarımız olan ölkələrdə bu logistik mərkəzlərin yaradılması hazırda prioritet vəzifələrdən biridir. Bütün bunların nəticəsində artıq Azərbaycan kəndisi əhalini il boyu təzə meyvə tərəvəz məhsulları ilə təmin etməyə qadirdir. Əgər əvvəl gilası 3 gün saxlamağa şərait yox idisa, indi onu soyuducuya yığıb daha gec bazara çıxarmaq mümkündür. Məhsulu xaricdə yaradılacaq logistik bazalarda da saxlamaq əlverişli olacaq. Bu isə vaxtilə SSRİ kimi nəhəng ölkənin meyvə tərəvəz bazası rolunu oynayan Azərbaycanın ixrac yönümlü potensialının yenidən genişləndirilməsinə imkan verəcək. Günə Feyzullayeva, Tofiq Ağayev, Xəbərlər.